aparıcıdır, prodüserdir. İlhan Özbay bizimlə olacaq. Azərbaycanlı insanların yaşadığı bir məhəllədə doğuldum mən. Şam əgər yanmırsa, qardaş, yaşamır demək. Onun da həyatı onun yanmağındadır. Bir insan ki, göz gözə danışanda gözünü çəkirsə, uzaq durun o adamdan. Ən böyük silah samimiyyətdir. İlhan, bəs nə vaxt evlənirsiniz? Vay, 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 vay. Bir saniye, sarfet kalar mı ya? Esas sponsor Ice Med Klinikası. Sponsorlar Badamlı, Astara Çay ve Astara Düyü.